Marton oğl Çölbəcər rayonunda qəzada yaranan şəxs Bakı Daxa Xəssi Xanında vəfat edib. 1984-cü il təvəllüdlü Əhmədov Lətif Surəddin oğlu idarə etdiyi Hovan markalı yük avtomobili ilə Kəlbəcər rayonunun Yarışaq kəndləri arasında hərəkət edərkən idarəetməni itirməsi nəticəsində yoldan çıxaraq müxtəlif dərəcəli bədən xəsarətləri almışdı. O, ötən gün müalicə aldığı Bakı şəhərinə yerləşən 1 nömrəli şəhər klinikası xəssi xanasında dünyasını dəyişib. Hazırda faktla bağlı Kəlbəcər rayon polis şöbəsinin istintaq qrupunda araşdırma aparılır. Bakının Binəqədi qəsəbəsində 16 yaşlı qız itkinçüsüp hadisəsi ilə bağlı qızın atası Zəəb Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinə ərizə ilə müraciət edib. Onun sözlərinə görə qızı A, 3 martın 11-də saat 12:00 radələrində yaşadığı ünvandan çıxıb na məlum istiqamətə gedib və bir daha geri qayıtmayıb. Müraciətlə bağlı araşdırma aparılır.